Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Bu gün mənim həm söhbətim olduqca maraqlı, amma olduqca bəxtsiz bir gənc yazıçımız, keçmiş siyasi məhbusdur. Mən onu təqdim edəndə burada yalnız keçmiş siyasi məhbus və yazıçı kimi də təqdim edəmişəm. Amma o özün tez-tez yetim kimi qiymətləndirir. Niyə görə bu sözü o özü haqqında işlədir. Müsahibə boyu buna toxunacaq. Rəşad Ramazanlı, Rəşad, xoş gördük sənə. Salam bəy, gecəniz xeyir olsun. Bu müqəddimə ümid edirəm ki, sənin qəlbinə dəymədi, çünki mən sənin yazılarından götürürəm ki, tez-tez özüə və özün kimi bir çox siyasi məhbuslara yetim deyirsən. Və indi biz müsahibə boyunca bu məqamlara toxunacaq. Siyasi məhbus nədir? Rəşad niyə görə həbs olmuşdu və mən istəyirəm ki, əvvəlcə qısa bir arayış verim. Rəşad 2013-cü ilin may ayında həbs olmuşdu. Beynəlxalq təşkilatlar onu vicdan məhbusu kimi siyahıya almışdılar. 6 ildən sonra təxminən 2019-cu ilin martında nəhayət azadlığa çıxdı. Rəşad o baxımdan mən bəxtsiz yetim siyasi məhbus və fəal sayıram ki, onu kifayət qədər məhsuldar bir insandır. 11 kitabı nəşr olunub həbsə girənə qədər. İndi biz öyrənəcəyik ki, o həbsdə nə işlə məşğul olub, kitabların sayını artıra bilib, yoxsa yox. Amma bu insan, əziz izləyicilər, yəqin ki, bəziləriniz birinci dəfə görəcəksiniz bu adamı ki, bu kimdir, bu adam necə olub, siyasi məhbus olub, biz xəbər tutmamışıq. Rəşad da elə yetimlik deyəndə bunu nəzərdə tutub. Kölgədə qalmış, səsi duyulmamış bir azərbaycanlımızdır. Mən onun kitablarından müəyyən bir hissəsini oxumuş adam kimi də deyə bilərəm ki, olduqca orijinal fikirlərə sahib bir insanımızdır və bu müsahibəni etməkdə məqsədim oldu ki, Rəşadı sizə tanıtdırım və 6 il siyasi məhbus həyatı yaşayan bir azərbaycanlımıza şərait yaradaq ki, fikirlərin desin, bizlə bölüşsün. Bir daha Rəşad xoş gördü və kəsədən gedim, soruşum ki, niyə səni həbs etdilər ümumiyyətlə? Bax, sən Facebookda yazırdın, kitablar yazırdın, müxtəlif siyasi aksiyalara qatılırdın. 6 il orada qaldın, yəqin ki, həbsinin əsas səbəbin səndən başqa çox az adam bilər. Ona görə istərdim ki, deyəsən, bu 6 illik həbs nəyə görə idi? Salam bəy, bir daha. 20 ilə yaxındır mən, demək olar ki, yaradıcılıqla məşğulam. Yaradıcılıq da çox şahəlidir. Dini, fəlsəfi, publisistik, siyasi məqalələr, əsərlər mənim yaradıcılığımın əsasını təşkil edir. Təbii ki, tələbə vaxtlarından cəmiyyətimizdə baş verən haqsızlıqlar, özəlliklə bu mövcud hakimiyyət tərəfindən və Əliyev rejimi tərəfindən xalqa və xalqın özəlliklə ziyalı təbəqəsinə olan baskılar, zülümlər, hətta verilən işgəncələr, bir çox insanların qətli yetirilməsi, bir çox insanların belə deyək də, dırnaq arasında mədəni şəkildə sürgünə məhkum edilməsi və bir çox başqa-başqa çeşidlilərin elədiyi zülümlər istər-istəməz mənim içimdən bunlara qarşı bir antipatiya, bir nifrət oyatdı. Yəni, bunun yeganə səbəbi bundan ibarət idi. Mən, halbuki, yəni, məni tanıyanlar bilir, yəni, mənim heç bir başqa problemim olmayıb bu hakimiyyətlə, bu rejimlə. Yəni, mən kiçik dövlət məmurunun ailəsində böyümüşəm, belə deyək də, atam vəzifədə olub, anam vəzifədə olub, yəni, heç bir problemimiz olmayıb. Mənim bu hökumətlə nə iqtisadi, nə başqa, heç bir, yəni, başqa səbəblər olmayıb bunlara qarşı çıxmaqda. Yəni, bir çox insanlar var ki, mənim müxalif düşərgədədirlər. Onların müxalif olmalarının səbəbi, məsələn, birinin kiminsə iqtisadi problemdir, kiminsə başqa, məsələn, şəxsi məsələlər var, sosial məsələlər var, amma mənim sadəcə olaraq mənəvi yəni, səbəb var burada. Yəni, mənim bunlara qarşı çıxmağımın səbəbi mənəvi olub. Yəni, sonradan məndə başlayıb başqa problemlər çıxmaq ortaya. Rəşad, mən sənin sadaladığın məsələləri qəbul etdim. Yəni, bir daha təsdiq edirəm ki, sənin
müxalifətçiliyim, mənəvi, ruhani bir müxalifətçiliyim olub. Amma sualım bir başqa cür idi ki, yəqin sən də təsdiq edirsən ki, bu cür insanlar çoxdur Azərbaycanda, yəni mənəvi müxalifliyi eləyənlər. Sualım bu idi ki, niyə görə o insanların hamısını yox, Rəşad Ramazanlını həbs etdilər və 6 il zindanda saxladılar. Bunu açıqla bizim üçün. Məni həbs eləmələrinin əsas səbəbi mənim onları çox narahat eləməyim oldu. Yəni, bu rejimi hədsiz dərəcədə bir çox aspektlərdən mən narahat eləmişəm. Məsələn, açıqlaya bilərsən, məsələn, Facebook fəaliyyətinlə mi, kitablarınla mı, yoxsa tədbirlərdə iştirakınla, yoxsa bir gizli fəaliyyətin var idi? Təbii ki, sizin sadaladığınız o gizli fəaliyyətdən başqa hər birinin müəyyən dərəcədə rolu var, amma əsas rol Facebook üzərində olan yayımlamalar idi. Hansı ki, əvvəllər mən kitablarımı qustar usulla da olsa belə çıxardım, əsərlərimi, məqalələrimi paylayırdım insanlar arasında, belə təbliğatlar aparırdım. Haqqı yaymaq, insanların ayrılmasına səbəb olmağa çalışmaq, bu barədə əlimdən gələrək çalışırdım eləyəm. Şəxsi vəsaitim hesabından, hansı ki, az təminatlı belə deyək də, insanlardan biri olmuşam mən, amma maksimum dərəcədə çalışmışam ki, əlimdən gələn eləyim ki, xalq ayılsın, heç olmasa xalqın müəyyən bir kəsimini, hətta internetin olmadığı vaxtlardan belə mən bu fəaliyyətlə məşğul olmuşam. Müxtəlif yönlərlə insanlara müəyyən fikirləri aşılamağa çalışmışam ki, yəni bu hakimiyyət sağlamdır, nə vaxtsa bugünkü zülmün qarşısında susmaq, bu gələcək zülmün şiddətindən xəbər verir. Bu fikri mən 20 ilə yaxındakı cəmiyyətdə təbliğ eləməyə çalışıram. Amma Facebookun belə başa düşdüm ki, Facebookun badına gedibsən. Demək olar ki, internet məkanı artıq cəmiyyətdə geniş vüsat alandan sonra internet, sosial şəbəkə, belə deyək, ümumi şəkildə media deyək buna, internet də medianın əsas hissəsidir, bilirsiniz, media geniş anlayışdır, bütün kanallardan tutmuş, televiziya kanallarından tutmuş, internetin hər bir şəbəkəsi medianın tərkib hissəsində daxildir, yəni media deyəndə çox əli ancaq televiziyanın nəzərdə tutan media çox geniş anlayışdır, iletişim. Əlaqə deməkdir media. Medianın belə geniş inkişaf eləməsi qlobal mediasıdır. Təbii ki, bunlar da, bu hakimiyyət də bunun qarşısını ala bilməz. Bu qlobal bir belə deyək də faktordur. Bunun qarşısını almaq üçün bütün avtoritar rejimlər birə yığsa belə bunun qarşısını demək olar ki, ala bilməzdir. Bir dəqiqə də sən 11 kitab yazıbsan. Bunların da yəni şov xarakteridir, dini, tarixi, siyasi, fəlsəfi kitablardır və mən açıq izləyicilər üçün deyim ki, onlardan birini oxudum, birinin axır vaxtlarda Mühitin Fəlsəfəsi adlı kitabını oxudum Rəşadın. Hələ tam bitirməmiş onun özünə də yazdım, statusda yazdım ki, kitab məni nə baxımdan heyrətləndirdi. Çox geniş diapazon var, çox böyük mütaliyənin nəticəsi olduğunu göstərir və təkcə orada kopyalama deyil. Rəşadın özünün çox orijinal fikirləri var oxuduğu mənbələrdən və mənbələr o qədər çoxdur ki, mən özünə də yazdım ki, dedim hətta inanmıram ki, bu kitabı Rəşad yazar, çünki çox əhatəli bir kitabdır, çox orijinal bir kitabdır. Yəni, belə kitablar yazıbsan, ağır mətnlər ortaya qoyubsan və həmin kitablarda da Azərbaycan hakimiyyətin çox sərt formada, özünə məxsus üslubda tənqid edibsən, dara çəkibsən. Amma o kitablar qaldı, Rəşad. Sən gəldilər, Facebook statusları o görə tutdular. Bəli, demək olar ki, sözün müəyyən hissəsi tam reallığı ifadə eləsədir, amma əslində o statuslar ki, vardı, mən paylaşırdım. Onların elə əksəri kitablardan fragmentlər idi, bəli. Kitablardan fragmentlər idi. Sadəcə elə bil ki, fragmentar şəkildə kitabları orada elə bil ki, yayınlayırdım fragmentar şəkildə. Təbii ki, bir çoxlar da bundan su istifadə edirdilər. Məsələn, mən dəfələrlə görmüşəm ki, mənim paylaşdığım statusları kimlərsə götürüb müəyyən qədər dəyişilmiş formada təbliğat maşınına atıb istifadə ediblər, amma mən pərt eləməyi xoşlamıram insanları. Sadəcə görmüşəm, yəni sanki özünü küymüş kimi götürüb mənim fikirlərimi yayıblar, istifadə ediblər, amma buna yönə hepsi istəmirəm, da sevinirəm. Geldi unamuna var, böyük İspan filosofu, onun belə bir sözü var. Deyir, sən narahat olma. Sən
Əgər hansı bir fikrin cəmiyyətdə yayılırsa, kimlərsə bunu təbliğ edirsə, sən ondan narahat olma. Sən özü özündə bil ki, onlar sənin fikirlərini yayınlayırlar. Hətta onlar bunu etiraf eləməsələr də belə. Sənin özü özündə bunu bilməyin, özün özünü tanımağın sənə bəs eləyər. Belə, belədir yəni ki, olur. Qaldı ki, belə deyək, müsbət planda da olmasa, mənfi planda da olsa, oxucu sən Facebookda tapdın. Hökumət oxudu səni. Ən birinci çox qəribədir ki, Qaraddel oxudu, Bandaddel oxudu və səni bu şəkildə cəzalandırdılar. Mənim maraqlıdır, səni orada mühakimə edən insanlar, sənin o yazdığın fəlsəfi, siyasi, tarixi mətnlərdən bir şey qanmışdılar mı? Yoxsa elə deyirdilər, onlara kimsə demişdi ki, bu mətnlər sistemə qarşıdır, buna görə bunu döyün. Qarışıq idi. Yəni, bilənlər də var idi, təbii ki. İcraçıların hamısı məlumatlı deyildi. Sonradan maraqlanırdılar, bilirdilər. Amma onun bilib-bilinməməsi onlarda nəyisə dəyişmirdi. Orada, belə deyək, manqurtluq. O sistem, ümumiyyətlə, bizdəki polis sistemində, düzdür, heç şübhə eləmirəm ki, istəyir, hər bir rütbələrin seçili formaları var, DTX var, polis var, digərləri var, ədliyə var. Mən şübhə eləmirəm ki, onların içində vətənin, millətin, ümumiyyətlə, haqqı düşünən və bu arada müəyyən duyğulara malik olan insanlar var. Mən buna yəni şübhə eləmirəm. Amma bunlar çox azdır, təbii ki. Təbii ki, çox azdır. Əksəriyyət və özəlliklə də bu orqanları əllərində saxlayan insanlar, belə deyək, konkret, belə deyək də, insan haqqını düşünməkdən, hər hansı bir həqiqəti həzm eləyə bilməkdən, acıca normal bir yüngülvari tənqidi belə həzm eləyə bilməkdən tamamilə uzaq insanlardır. Əslində, normal göstəricilər baxımından o zəbd elədikləri o vəzifələr ki var, onlara o vəzifəyə tamamilə layiq olmayan insanlardırlar. Tamamilə əks düşərgənli insanlardırlar. Sadəcə olaraq hakimiyyətin avtoritar olması, özəlliklə hakimiyyətin başında oturanların sırf belə deyək də, demokrat maskası taxaraq avtoritarizm təbliğ eləməsi və belə bir sistem qurmaları, hansı ki bu sistem avtoritar oligarxik sistemdir, mən dəfələrlə bunu demişəm. Gəl nəzəriyyə çox getməyək. Bu belə insanları orada yaşadığın nümunələrdən bizə. Gələcəm, buna gələcəm. Yəni belə insanların orada özlərinə layiq olmayan yerdə oturması, yəni ki bu başda oturanların istəyidir, yəni bunların apardığı siyasətin nəticəsidir. Yəni, belə insanlara təbii ki, saf insanlar lazım deyil ki, yəni, saf general olsun, təmiz, haqqı düşünən, xalqın maraqlarını ifadə edən general barmaqla sayısı onu tapa bilməzsən bizdə. Əksəriyyəti ancaq, belə deyək də, öz-özlərini general təyin edənlərdir bizdə. Belə insanların, yəni işin əhli olmayan insanların hakimiyyət başında olması və vəzifə başında oturmaları manqurt bir sistem yaradır. Bizdə də belədir ki, bütün rütbəli strukturlar, özəlliklə də polis strukturu belədir ki, ən hansı bir rəis və yaxud da nazirin özü olsun, ən hansı bir sıra polisə desə ki, məsələn, get filan kəsin papağını gətir, papağla bərabər baş nazir. Və yaxud desə ki, get filan kəsin əqqabısını gətir, əqqabı ilə bir yerdə əqqı da gətirəcək. Yəni, bizdə sistem belədir. Yəni, belə qurulub. Bu manqurtluq, bu zombilik xüsusi şəkildə bu rejim tərəfindən həm təlqin edilir, həm də təbliğ edilir. Məncə biz sualdan uzaqlaşdıq. Mən öyrənmək istəyirdim ki, sənə orada işgəncə verən insanlardan heç olmaya biri var idi mi ki, desin ki, və yaxud da sənə ən azı münasibətində ifadə eləsin ki, bu adam 11 kitab yazır, bu adam günahsızdır. Nəsə ondan öyrənim, nəsə ondan həm söhbət olun, maraqlı. Yoxsa elə quzdan tutma, hamısı bozu və kovud adamlar oldu. Cəmi bir nəfər orada bir uşaq var idi, belə uşaq deyə bilərəm də, yəni ki, taytuş olduğumuza görə, həm mənlə demək olar ki, həm yaşıdır. Adın çəkib bədbaxt eləməyə ehtiyac yoxdur. Təbii ki, adın çəkib onu bədbaxt eləmək tamamilə yanlış olar. Yəni, onun kitabda bir nəfər oldu ki, kitabdan xəbəri var idi, nəsə maraqlıdır. Bəli, ümumiyyətlə, məndən xəbəri var idi və çox təəssüflənirdi, hətta mənə xoraya gətirəndə, yemək su gətirəndə, həmişə mənə belə baxıb, hətta bir dəfə gözü də doldu onun. Çox belə
şeylə baxdı mənə. Hətta ehtiyat edirdi. Mən ona maksimum dərəcədə çalışırdım ki, belə deyək də, məşhur jargonla desə, onu yanmasın. Qorxurdum da, yəni insandır, belə, bunlar da vəhşi insanlardır ki, görsələr ki, o mənə görə gözündə yaş gəlir, bəlkə də ona nəsə eləyərdilər. Yəni bu dərəcədə, yəni onlar vəhşi insanlar idilər. Ümumiyyətlə, bu rejimin zalimliyindən daha çox məni məraat edən bunların axmaqlığıdır. Bunların o zırzamalığı daha çox mənim rahat edilməmişəm. İnan ki, mən həbs olmandan sonra, həmçinin həbs olunmaq ələfəmdə bunların mənə o elədikləri üzülümlər ki, var idi, mən daha çox özümü üzülmə baskıya məruz qalmaqdan daha çox hər hansı bir, belə deyək de, axmaqlığın, səviyyəsizliyin, zırramalığın qurbanı kimi baxırdım özümə. Yəni, bu bunların, daha çox təsir edir insana. Daha çox təsir edirdi, bəli, əlbəttə ki, yəni, bunların müəyyən dərəcədə başı işləsəydi, belə, ümumiyyətlə, hansı bir jurnalisti blok geri həbs eləmək, hansı bir status paylaşdığına görə və yaxud da hansı bir fikir ifadə elədiyinə görə bu çox axmaq bir addımdır, yəni bu. Doğru. Normal, Rəşad, mədəni kulturası olan... Mənim özüm üçün yeni bir xəbər oldu ki, mən sənin Facebook linki vərəqləyəndə gördüm ki, uzun müddətli həbsindən əvvəl bir dəfə də səni bandat dilə çağırıb hədələyinmişlər. Səhv eləmirəmsə orada sən indiki Daxil İşlər Naziri Vilayət Eyvazovun adın çəkmişdin. Bilmirəm onunla görüşüb, sən yoxsa onun tapşırığı ilə olmuşdu. Yəni bu barədə məlumat verərdin bizə. Yəni bu həbsdən əvvəl deməli sən çağırıblar bandat dilə, sənə xəbərdarlıq olunmuşdu ki, bu fəaliyyəti dayandır, yoxsa sən həbsə gedəcəksən uzun müddətli, eləmi? Deməli, onun başlanğıcı necə olub? Mən birinci dəfə 2004-cü ildə banditizm tərəfindən şərlənərək həbs olunmuşam. 2004-cü ildə? Bəli, 2004-cü ildə. Onda banditizmin rəisi idi, belə arasında bandat deyil kimi tanınan, banditizm kimi tanınan baş cinayətkarlıqla mübarizə idarəsi, hansı ki, məşhurdur, bütün dünyada demək olar ki, məşhur bir idarədir, zülüm və zorbalıq idarəsi kimi. Demək olar ki, ən azından Avropa miqyasında tanınan bir işgəncə qurumudur. Onda bu insan oranın rəisi. Onda ilk tanışdığımız, belə deyək də, canlı söhbət eləməklə bağlı iş tanışdığımız orada olub. Belə, heç bir əxlaq normativlərindən kənara çıxmadan elə mən söhbət elədi. Özü kitablarımı gətirdi. Onda 4 dənə kitabın müəllifi idim mən 2004-cü ildə. Kukla teatrının qabağındakı keçiddə məni tutdular. Artıq ona yaxın insan zümrülər üstümə. Əlim yəni qolunur. İddia eləyirsən ki, onda da kitablar ona görə həbs olmuşsan. Yəni, iddia deyəndə bu, onların da özlərinin də belə öz özlüklərində bildiyi bir həqiqətdir. Hamısı da bunu bilir öz özlüklərində. İndi təbii ki, rəsmiyyətdə bu ictimai efirdə bunlar bunu etiraf eləməyə güzləri olmasa da, aydın mən öz özlüklərində bilirlər. Yəni, mən heç bu, ümumiyyətlə, mən belə ictimai sferada İngilvari o zarafatalları istismi olmaqla, yəni heç vaxt yalan danışmamışam və danışmaram da, yəni kiməsə iftira atma, bizim ümumiyyətli kitabımızda belə şey yoxdur. Olan şeyləri danışırıq biz yalnız. Deməli, bunlar üstümə silahı qoydular, saldılar bu hissiyə, makar tipli, sonradan məlum oldu ki, içində iki gülləsi var, apardılar məni banditizmə, Fərhad var idi, onda istintaqın baxıcısı o idi. Elə bir ki, zirzəmi, banditizmin zirzəmisinin rəisi idi o. Hansı ki, tutarları salırlar ora, məhbusları. Onda oran rəis o idi. Onun maşınlar 10 nəfərə yaxın adam idi. Apardılar. Onda Ramil Usubovun oğlu Emil Usubov da orada şöbə rəisi idi. Deməli, apardılar ora. Bunun qəbulunu apardılar əvvəl. Dedi, 34-dü məni söhbət elədi mənlə. 4 dənə kitab. Gedirsən qabağa. İstedad sahibisən. Heç bir buna şübhəmiz yoxdur. Söhbət elədi məndən, bu kitabı çap eləmişsən, yayınlamışsan, buna görə biz, təbii ki, öz-öz ilə narahat idilər və kitabların hamısını toplamağı məndən istədilər, kitabların yerində, kitablar harada var, bunları yığmaq lazımdır, biz bunları yandıracaq, başqa kitablarımı da gətirmişlər. Ona qədər nə qədər məqalə var idi, kitab var idi, hamısını tapmışdılar. Elə oldu ki, bunlar mənə başladılar işgəncə verməyə, döyməyə orada. Təbii ki, özü tapşırıq vermişdi, təbii ki, özü özünü elə ifadə eləməz ki, aydın məsələdir. Müəyyən
tapşırıqdan sonra Ramil Üsubovun oğlu xüsusilə bu işgəncələri həyata keçirtdi. Kitabları çap eləyənləri gətirdilər, döydülər, işgəncə verdilər onlara. Onların nəşriyyatlarını bağladılar. Yəni, indiki nazirlən ilk təmasız tanışlığı heç, o zaman olmuşdur. Qısaca deyə bilərsənmi ki, o dörd kitabda nə var idi? Bəlkə adlarını da deyək, oxucular üçün kimlər birinci kitab maraqlana bilər, gedib alıb tapsınlar və yaxud da sən əlaqə saxlayıb öyrənsinlər o kitablarda nə var imiş ki. Ona görə bu kitabı 2000-ci ildə çap eləmişdim. Empiriomaterializm idi adı. Sırf fəlsəfi, ekoloji, fəlsəfi kitabı idi. Ekosofiya deyilən bir elm sahəsi var. Böyük Norveç mütəfəkkiri André Nes tərəfindən bu sistematik olaraq yaradılıb. 73-cü ildə, 72-ci ildə ilk dəfə bu termini işlədib, elm aləminə gətirib o. Bu ekosofiya, ekoloji fəlsəfənin demək olar, dərin ekologiyanın banisi hesab olunur. Azərbaycanda demək olar ki, o sahədə ilk sistematik çalışmanı mən həyata keçirmişəm. O kitab həm o istiqamətdə, həm də sırf Ernest Mach deyilən bir filosof var, onun empirokritizm əsəri var. Empirokritizm, yəni təcrübənin tənqidi deməkdir. Başa düşdüm, Rəşad, bunlar kifayət qədər ağır, mürəkkəb, hər adamın qavramadığı şeylərdir. Yəni, Azərbaycan polisi bu dərəcədə intellektualdır ki, o mətnlərdə təhlükə görüb, gözləri səni həbs ediblər, işgəncə veriblər, kitabları yığışdırmaq istəyiblər. Təbii ki, bu insanlara sifariş verənlər hansı ki, bilirik biz kimdir. Bu kitablar, Azərbaycanda çap olunan kitablar hamısı bir şəxs var ki və onun ətrafında olan bəzi insanlar var ki, onun əlinin altından keçir və onun müəyyən dərəcə təcrübəsi var, başı işləyir. Hə, administrativ filosofu deyirsən sən yəni. Bəli, administrativ, bəli, bəli. Boz kardinal bəyi, dırnaq arasındakı bəyi, Bayşevikdən bəy olmaz heç vaxt. Onun əlinin altından keçir, təbii ki, onun hələ zəngi də orada banditizmdən mən Ramil Üsubovun oğlu ilə onun danışığını özüm eşitmişəm. Yəni, mən orada oturanda, o da dedi, Ramiz müəllim, biz neyinəyik, bunu öldürəkmi? Hətta belə bir söz dedi ona. Yəni, bu dərəcədə ona üstünə baskı oldu. Amma öldürməzdən əvvəl sənə əməkdaşlıq təklif olundu ki, şərait yaradaq qabağa get, intellektual insansan. Elə mi? Bir şeylər formada təkliflər də olsa, kitab var özü, get başı üstə aşağı yazıları yaz, etmişlərindən məşğul ol, nə işin var bizimlə, toxunursan bizə, ata arşivin müdiri, ana məktəb direktoru, nə istəyirsən? Yəni, belə, nə istəyirsən, hər şeyin var, yəni, belə, təbii ki, taktiki söhbətlər, yəni, bunlar məlum məsələdir, hakimiyyətin əldən qaçırmadığı fürsətvari girişmələrdir bunlar. Təbii ki, bir çoxlarının başına gəlim, mən də bu pilləni keçmişim. Zülüm və baskı olan, altında olan insanın sonunu biraz belə bilirsiniz də, çox şey fikirləşirsən, yəni bunların nə fikirləşdiyi də bilinmir, təsəvvürə bilinizə və düşürsən ora gözləmədiyim bir şey. Mən mağluma gəlməzdi ki, bunlar bu dərəcədə vəhşicəsində mənə yanaşacaqlar, evə baskı elədilər, kitabları zəbd eləmək üçün. Rayon polisinin və banditizmdən nümayəndələr göndərdilər rayona. Biz sənin birinci həbsindən danışırıq. Birinci həbsindən, bəli. Onlar basdılar evi, atam infarkt keçirtdi. Amma o zaman bu o qədər, yəni hər halda mən hər zaman qəzetləri oxumuşam, belə diqqət çəkməyən məsələ olur. Təbii ki, atamın valideynlərinin ümumiyyətlə xətalarından biri bu oldu ki, bu məsələni ictimailəşdirmədilər. Gizli şəkildə sırf ənənəvi sulla həll eləməyə çalışdılar, rüşvətlə. Hansı ki, o rüşvət deyiləsində fidyə hesab olunur. Yəni, bu mənəvi baxımdan da belədir, dini mənəvi baxımdan da. Çünki zatən mənim onsuz da heç bir suçum yox idi. Suçu olan insan nəsə verib qarşılığında özün xilas eləyərsə, o rüşvət hesab olunur əslində. Yəni, bu haqsız yerə tutmuşlar məni təbii ki və onlardan da pul müqabilində mənim elə bir ki, bir il həbsimlə razılaşdılar, silahla göndərdilər məni içəri. Amma böyük xəta elədilər, onda bu ictimailəşməli idi, səs salmalı idi Azərbaycanda. Təbii ki, çox qısa sferada bu bilindi. Sən həbs olunanda akademiyanın işçisi idin mi, yoxsa uzaqlaşmışdın artıq? Yox, Elmlər Akademiyasında mən doktorant idim. Dəstək görə bildin mi onlardan? Çünki adı akademiyadır, çünki həmişə sadə insanlardan şikayətdəndir ki, cahildirlər, bilmirlər, kitab oxumayıblar, yaxşı nədir, pis nədir bilmirlər. Amma sən akademiyada olubsan, özdə kifayət qədər samballı institutda. O institutdakılar sənin haqsız yerə həbs olunmağına
dəstələrin çıxardıb mənəvi dəstək verə bildilərmi? Çox təəssüflər olsun ki, orada cəmi bircə insan var idi, mənlə dost olub. Bir də ki, bir tələbə yollaşım, o da Sumqayıt Universitetində dərs deyirdi. Yəni, bu təhsil adamlarından danışıram da. Çox təəssüflər olsun. Yəni, o iki nəfərdən başqa demək olar ki, o ümumiyyətlə bu ocaq barəsində, o dırnaq arasında elm ocaq deyərdim mən ona. Əslində, adı çox gözəldi Elmlər Akademiyası. Yəni, əslində, yəni, Elmlər Akademiyası deyil, Ölümlər Akademiyası. Orada haqqa qarşı münasibət ölü şəkildədir. Yəni, haqq söhbəti ola bilməz. Təbii ki, bu ifadəni məndən qabaq deyən olur. Amma həqiqəti olduğuna görə mən də bir təbir olaraq istifadə edirəm bundan. Həqiqətən Ölümlər Akademiyasıdır, Cahillər Akademiyasıdır. Yəni, orada kifayət qədər ora layiq olmayan, o ada layiq olmayan insanlar var. Bildiyiniz kimi Elmlər Akademiyası əvvəllər cərimə batalyon düşərgəsi olub Sovet İttifaqının vaxtında. Yəni, bu partiyada cəzalanmış, ümumiyyətlə, xüsusilə vəzifələrdən cəzalanaraq aşağı salınan insanların yığılma məkanı olub. Sovet dönəmində bura belə bir sistem qurulub və orada layiq olmayan, heç bir dəxil olmayan insanlar yığılıblar ora. Azərbaycan elmi sferasının kulminasiya nöqtəsi ola biləcək bir ocağı bunlar məhv ediblər. Tamamilə belə, elə bir hala gətiriblər ki, orada heç bir... Bəlkə yekunlaşdıra, aydındır təsvirim. Yəni, mənim üçün maraqlı idi ki, akademik çevrədən qələm dostlarım, fikir adamları, böyük işlərlə güya məşğul olan adamlar sənə dəstək verib verməyib, yarım oldu ki, verməyib. Başqa, həbsin çox uzun müddət çəkdi. Və sən Azərbaycanda hazırda və elə sən həbsdə olanda 150 siyasi məhbus var idisə, onun 17-18-i Amnesty International tərəfindən vicdan məhbusu kimi tanınmışdı. Biri də sən idin. Amma sənə 6 il həbsdə saxladılar. Niyə uzun çəkdi bu? Bunun səbəbləri, xüsus səbəbləri var idi mi? Yəni, normalda 1-2 siyasi məhbusu adətən hakimiyyət bu qədər saxlayır. Bəli. Amma əksəriyyəti 3 ildən, 4 ildən, nə bilim, 2 ildən, hətta 1 ildən sonra azadlığa çıxır. Sənin bu məhrumiyyətin niyə bu qədər uzun çəkdi? Səbəblər aydındır. Yəni ki, əsas səbəb təbii ki, hakimiyyətə potensial olaraq, ən azından potensial olaraq həmişə mənə təhlükə mənbəyi kimi baxıblar. Bunu zahirən belə özlərini ifadə eləməmiş kimi göstərsələr də, onun başında oturanlar bilirlər ki, bu cəmiyyətin düşünən beyinləri hansı subyektlərdir, döyünən ürəkləri hansı subyektlərdir. Biz indinin özündə belə cəmiyyətdəki bu kritik proseslərə fikir versəniz, kimin üzərində daha çox baskı var, hansı toplumun, hansı təşkilatın, hansı partiyanın, hakimiyyət tərəfindən daha çox baskı, hansı məruz qalır, hansıların adları daha çox hallanır, yəni bunları, hansılar daha çox məraat edirsə, təbii ki, onların üzərində bunların təzyiqləri, təhdidləri çox olur həmişə. Yəni, belə başa düşdüm ki, çox iddialı fikir bildirdin ki, sənin azadlıqdakı düşüncə fəaliyyətinin təhlükəli olmasından qorxaraq uzun müddət səni orada saxlayıblar. Təkcə saxlamaq idi mi məqsəd, yoxsa səni orada ram etmək istəyirdilər? Yəni, əməkdaş... Təbii ki, o məsələlər də olub, təbii ki, dəfələrlə mənə bu hakimiyyətə tərəf getmək üçün, yumuşaq olmaq üçün kompromis təklif edən nümayəndələr gəliyib oradan, söhbətlər olub, aydın məsələdir. Yəni, bunlar həmişə olur. Bir çox siyasi məhbusların başına gələn şeylərdir bunlar. Bu, aydın məsələdir. O məsələdə də bunları olumsuz cavablarla yola saldığından dolayı 6 il əbs həyatı yaşamağı bizim elə bil ki, qismətimizə yazılmış oldu. Yəni, özüm mən... 9 il vermişdim. 9 il, 3 il. 9 il, demək olar ki, 3 il, 1 ay belə. Azad. Hökum veriləndə özün təxmin edirdin mi bu qədər uzun çəkər? Yoxsa gördüyümüzdən, praktikadan çıxış eləyərək deyirdin ki, 1 ilə 2 ilə məsələni bağlayıb çıxarsan azad. Hökum işdən qabaq, yəni, bunu öz yaxınlarımla söhbət edirəm də, yəni, insan özü barəsində müəyyən qədər müzakirələr edir özünə yaxın bildiyi insanlarla. Mən bu barədə demişdim, mənə bu dəfə bunlar həbs eləsələr, ən azından 5 il 30 duracaqlar içərdə.
Yəni bunu mən demək olar ki, hiss edirdim. İçimdəki ruh mənə həmişə deyirdi. Hətta mən tutulmamışdan bir ay qabaq da bəzi Facebookda olan bəzi dostlarıma tutulacağım barəsində fikirlərimi ifadə eləmişdim ki, məni belə bir şey gözləyir. Yəni hiss eləmişdim. Bəs Rəşad, sən həbsdə olduğun müddətdə, hətta səndən sonra həbs olunan siyasi məhbuslar da əfv cami ilə və yaxud da nə bilim başqa məhkəmə qərarları ilə azad olurdu. Azad olurdular. Necə təsir eləyirdi sənə? Yəni necə qarşılayırdın ki, bax bu insanlar məndən sonra gəldilər, siyasi məhbus yaşadılar, amma mən vicdan məhbusu belə Amnesty International məni siyasına salıb, amma mən qalıram. Necə idi? Bunu psixoloji olaraq adlamaq çətin. Təbii ki, bəs belə müxtəlif fikirlər yananırdı insanın beynində. Məsələn, fikirləşirsən, analiz edirsən, nə isə təhlil eləməyə çalışırsan öz özlüyündə fikirləşirsən, beynəlxalq təşkilatların zəifliyi barəsində düşünmək istəyirsən, düşünürsən hətta ki, bunlarda nəsə zəifliyi var. Ümumiyyətlə, müxalifət düşərgəsində olan onu varis hansı ki, bizim haqqımızda müzadə edirdilər, bizim azadlığımızı tələb edirdilər. Onların bəlkə də zəif olmağı fikirdə gəlir adamın ağlına, amma belə əslində həqiqəti tamamilə başqa bir şeydir. Yəni, sevincisi də yaranırdı bizdə. Əlbəttə, birinci sevinirdim ki, mənim siyasi məhbus, belə deyək də, qardaşlarım azadlığa çıxır, amma əsas sevinirdim təbii ki. Amma özümün sərdə uzun müddət qalmağımın birinci səbəbi mən özüməm, yəni ki, bu belədir. Yəni, bunu mən konkret deyiləmsə, yəni ki, mən istəsəydim əgər, heç bir dil qalmazdım orada. Əgər mənim özüm, öz qədərimi öz əlimlə yazmalı olsaydım, yəni bir dildən də az qala bilərdim orada. Aydın. Məlum məsələdir nəyə görə də. Bəs, Rəşad, bax, indi mənim üçün maraqlı bir məqam yaranır. Yəqin ki, izləyicilər üçün də maraqlı oldu. Qardaş, 11 kitab yazırsan, akademiyada sənin qiymətin bilir. 2 nəfər səni müdafiə eləmir qara düşəndə. Aydın məsələ. Səni həbs edirlər, səni həbs edən adamlar, polislərdən bir nəfər olur ki, sənin nə işlə məşğul olduğu bilsin, ürək alırsın. Sən həbsdə olursan, hətta demokratik düşərgədən lazımınca dəstək görmürsən. Populyar siyasi məhbuslar arasına girmirsən. Bunda bir an özün oturub fikirləşmirsən mi ki, dəyərmi bu doğrudan da? İnan ki, yəni, səmimi deyirəm, buna uca yaradan da şahiddir ki, biz ümumiyyətlə xalq üçün, məzlumlar üçün nə ediriksə, nə deyiriksə, heç vaxt onun qarşılığını gözləyən eləmirik. Yəni, mən həbs olundum deyib, mən kimsə məni müdafiə eləmədi deyib, mən ya, müdafiə eləməlidir deyib, mən belə bir iddiyən ortaya çıxmaq, yəni bu çox yanlış bir şeydir. Biz bunu yəni insanlar üçün, xalqın xoşbəxtliyi üçün hansısa bir fikirləri yayınlayırıq, hansısa bir hərəkət eləməyə cəhd edirik və ya eləyirik. Yəni bu, bəzi insanları mən başa düşmürəm, bu qarşılıq gözləməzlər belə bir şeydə, heç vaxt. Yəni bu borcdur. Bəli, bu borcdur, bizim xalqın qarşısında olan borcumuzdur. Hətta biz eləməli olduğumuzdan çox az iş görmüşük. Yəni, lazım olan işləri biz hamımız bir yerdə görə bilsəydik, bu rejim çoxdan tarixin zirzəmisinə gömülmüşdür. Biz nə eləmişik? Sadəcə bir misal çəkəcəm, bu məşhur misaldır. Qarışqan, mən bir çoxlarına çəkmişəm, mənə suallar veriblər ki, sən nə elədin də bu hökuməti devirə bilmədin? Bu hökuməti heç nə eləyənmədin, zərərəcədə tutdular, səni atdılar, 6 il yatdın, yəni mənasız yerə, boş yerə, amma elə deyil. Bu qarışqanın misalı var, qarğa ilə qarışqa arasında bir mübahisə olur. Bu nə vaxt olur? İbrahim əleyhissalamı o da atanda qarışqa ağzında su gəlir, qarğa da baxır, görür ki, qarışqa ağzında, balaca bir qarışqa da ağzında çox cüzi bir su gedir oda, yekə bir oda tərəf. Qarğa başlayır gülməyə ki, sən qayı qarışqa, sən nədir bu balaca bir şey, sən ağzında da çıxılır, su boyda oda, sən necə söndürəcəksən? Qarışqa da orada müdrik bir söz deyir. Məşhur rəvayətdir bu. Deyir ki, bəli, mən bilirəm o da bu, xırda su söndürməyəcək. Amma mən əsas odur ki, səhvimi ayırmış olurum. Bugün bizim cəmiyyətin problemi odur. Səhvini ayırmır insanlar. Ən azından dili ilə. İnsan, ən azından ondan da az odur ki, sən qəlbinlə zalimlərə nifrət eləyəsən, onların elədiyi zülmlərlə razılaşmayasan.
dilinlə də ən azından onların xeyrinə bir söz deməyəsən. Yəni, bu çox əsas məsələdir. İnsanların bu dəqiqə əksəriyyətinin o zülmə baskı içərisində olması, o atmosferdə yaşamaları, çabalamaların ən böyük səbəbi o zülmə qarşı vaxtında çıxmamalarıdır. Hansı ki, 20 il bundan qabaq mən həyəcan təbliz alırdım ki, yəni, bunlar zalimdirlər, bunların elədiyi zülümlər, bugün mən elədiyi zülümlər sabah sizin də başınıza gələcək. Və bu zaman göstərdi ki, həqiqətdir bu. Hətta bir vaxtlar bu rejimə xidmət edən insanların başına bugün şüşündə nələr gəlir? Faktlar var nə qədər ortada. Bunların hamısı faktdır. Yəni, bu zalim rejim elə bir şeydir ki, böyük alimlərdən, imamlardan birinin sözü var, deyir ki, zalimin cırılmış bir köynəyinə yamaq atmaq belə onun zülmünə şərik olmağa gətirib çıxarda bilər. Yəni, olmaz. Yəni, səni ayaqda tutan, motivasiya verən şərə qarşı münasibətindir. Nəinki cəmiyyətdən hər hansı bir qarşılıq görür. Bəli, həm də ki, əsas məsələ də mən heç vaxt kimin dediyinə deyil, o həmin insanların nə dediyinə baxıram. Tamam. Cəmiyyətdəki problemlərdən biri də budur. 6 il sənin kifayət qədər vaxtın oldu ki, düşünəsən, cəmiyyətimizi yenidən təhlil edəsən, negativin, pozitivin, imkanların və gəldin yeni bir cəmiyyət gördün, 6 il əvvəlki cəmiyyət. Necə dəyərləndirirsən potensialımızı? 6 il əvvəlkinə nisbətən dəyişiklik ümidləri varmı, yoxmu, yoxsa rejim daha da güclənib, daha da qəddarlaşıb? Nə fikirləşirsən? Bax, bizə tez-tez sual verirlər. Necə olacaq axırımız? Bax, bu istiqamətdə bir yazıcı, fəlsəfəçi insan olaraq Rəşid Ramazanının fikirləri maraqlıdır bizim üçün. Rejim 6 il bundan qabaqkindən daha zəifdir. Yəni, ictimai, belə deyək də, əks təsir bunlara qarşı var. Hiss olunur cəmiyyətdə. Həm də bunların bu cinayətlərinin törətdiyi o yaramaz əməllərin ifşa edilməsi baxımından daha çox inkişaf var cəmiyyətdə. Müxalif oyanma var deyirsən. Kesinlə də bəli, oyanma prosesindən də başqa gənclənmə prosesi gedir. Yəni, cəmiyyətdə müxalifətçilik əhval ruhiyyəsi daha çoxdur. 6 il bundan qabaq içinə baxanda. Həm də bunu da deyim ki, mən müxalifət deyəndə ümumiyyətlə çoxları elə partiyalar nəzərdə tutur. Ümumiyyətlə bu rejimə qarşı hər hansı bir müxalif bir düşüncə ifadə edirsənsə, sən ən azından həmin an və həmin yerdə artıq müxalifsən. Bunun tərifi. İndi bu davam edə bilər və yaxud kəsilə bilər, bu başqa söhbətin mövzusudur. Yəni, müxalifətçiliyin mahiyyəti bundan ibarətdir. Belə baxanda da bu baxımdan xalqın 90% bu rejimlə müxalif vəziyyətdədir, haldadır. Ümidlisən. Çünki bu dərəcədə böyük bir qüvvənin olmasına baxmayaraq, təşkilatlanmanın olmaması, həmrəyliyin olmaması, insanların bir-birlərini dərindən anlaya bilməməsi, təşkilatların, partiyaların, hətta lider şəxslərin bir arasında olan o ixtilafların və qeyri-həmrəyliyin, belə deyək də, birliyin olmaması cəmiyyəti zəif durma salır. Bir neçə kəlmə siyasi məhbuslar barədə sənin cəmiyyətə çağırışını dinləyək, fikrini eşidək. Xüsusən o siyasi məhbuslar ki, sənin də tez-tez işlətdiyin kimi yetimdirlər. Yəni, ata-anaları yoxdur. Yəni, fiziki baxımdan ata-anaları yox. Təşkilatları yoxdur, təbliğatçıları yoxdur. Hətta bizlərin adlarını bilmirik. Bax, o insanlar barəsində o həyatı yaşamış insan kimi sənin vacib bildiyin, saydığın nələr varsa deyil, izləyicilərimiz də bilsin və o insanlara bəlkə də münasibətlərində dəyişiklik əmələ gəlsin. Ümumiyyətlə, burada bizdə bu siyasi məhbusdur. Necə ki, bu partiya liderlərinə münasibətlər nətər görsənirsə cəmiyyətdə. Bu siyasi məhbus məsələsinə də simpatiyinin, antipatiya-simpatiya prizmasından baxırlar. Çox təəssüflər olsun. Məsələn, siyasi məhbus olmamışdan qabaq nəsə bir jurnalistin və blokçerin nəsə bir təşkilatla nəsə bir fikir ayrılığı varsa və yaxud da nəsə bir partiyinə fikir ayrılığı varsa, o həmin o məsələləri bu artıq onun başına gələn haqsızlıq
həmin məsələlər həmin o yanaşmanı aradan qaldırmalıdır əslində. Yəni, burada məzlumiyyət varsa ortada. Sənin üçün fərqi olmamalıdır hansı düşərgədədir. Sənin üçün fərqi olmamalıdır hansı fikrin, hansı əqidənin sahibidir. Əgər o əqidədə zülmə qarşı çıxış anlayışı varsa, sən onu qəbul eləməlisən. Bugünkü gündə məzlumların ittifaqı lazımdır bu cəmiyyətə. Əgər məzlumlar hər hansı bir fikirdə, düşüncədə bir yerə bir araya gəlməyəcəklərsə, əlbəttə ki, heç vaxt sağlamı məğlub eləyə bilməzdir. Tarixdə bunu göstərir, bugünkü siyasi gedişatlar da onu göstərir, birlik həm bəlik olmalıdır. Dəstək göstərərkən də siyasi məhbuslara, ümumiyyətlə məzlum məhbuslara, mən deyərdim, məzlum məhbuslara, dəstək göstərərsən, o fərq, ayrı seçkiliyi qoyulması, belə deyim, mənəviyyətə sığmayan bir şeydir. Yəni bu, qeyri-səmimi, qeyri-əxlaqı bir yanaşmadır. Bunun çoxları fərqinə varmır, amma çox bu yanlış bir şeydir. Hətta beynəlxalq təşkilatlar səviyyəsində bu öz təsirin, öz dərəcəsini göstərir. Yəni, onlar görəndə ki, bu insanlar arasında bunlar ayrı seçkiliyi salırlar. 5 nəfərin adını qabardırlar, 3 nəfər, yaxud 50 nəfər kənarda qalır. Yəni, bu özü bir təsir göstərir. Çox başqa şeylərə də təsir göstərir. Müəyyən bazarlıqlar olanda da bunların arasında hakimiyyətlə. Belə deyək də, açıqdır da bu, sən bir danışa. Bəli, çox təsir. Bu təsir göstərir və yetimlər kənarda qalır. Məsələn, bizim 6 il yatmağımız səbəbi nə olub təbii ki? Sizin o dönə-dönə ifadə etdiyiniz kimi yetimçilik. Hansı ki, özlərinə xoş gələn simpatiyası olan insanlara daha çox verirlər qabağa və onların tez azadlığa çıxması təmin olunub. Aydın məsələ, yəni buna görə biz narahatçılıq keçirmirik. Aydın məsələdir, belə baxılmasın ki, biz lap 10 ildə olsa Allahın izni ilə, yəni bizim üçün fərqi yoxdur. Lap, mən kalendar da yatardım Allahın köməyi ilə, yəni ki, mən sığınıram Allahıma. Mən onun rızasını qazanmaq üçün mən bunlara qarşı çıxmışam. Mən buna qarşı çıxmamışam ki, kimsə mənə. Sadəcə, mən ümumiyyətlə bir situasiyanı deyim ki, bədbaxtlar var ki, çoxları isə onların adını bilir. Bəli, vaxt deyəndə nə mənada dediyimi yəqin ki, sən çox gözəl bilirsən də, ictimaiyyətdə bilir. Yəni, biz, bunlar onsuz da məzlumdurlar və bunların bu yanaşması da onlar daha çox məzlum durumuna, miskin durumuna salır. Yəni, olmaz belə şeylər eləmək. Yəni, belə şeylər eləməyin. Ən azından mən Allahın köməyi ilə və bir çox təşkilatların, hansı ki, haqqı müdafiə edən təşkilatların da bu işə vəsil olması ilə azadlığıma nail olmuşam. Həlbuki burada başqa amillər də var. Burada 19 yanvar mitinqində təsiri var. Başqa təsirlər də var, əlbəttə ki, bizim azadlığa çıxmağımıza. Azərbaycan tarixində, yəni müasir yeni tariximizdə ilk dəfə idi ki, 50-dən çox siyasi məhbusu bunlar məcbur olub azadlığa bıraxdılar. Bu fakt. Amma belə deyək də, bu işin davam eləməsi üçün də bunlar nə ad qoydular qoysunlar, əf qoysunlar, nə alı qoydular qoysunlar, bizim fərq eləməz. Nəyə görə fərq eləməz? Çünki bunların prosedurası yoxdur bıraxmaq üçün. Belə baxırsan, nə proseduraları var? 3-də 2, 3-də 1, bunlar da çox qəliz prosedurada bunlar üçün. Rüşvət mənbəyidir, korrupsiya mənbəyidir, bürokrati mənbəyidir, yəni istifadə edirlər də ondan. O ağırdır bunlar üçün o şəkildə bıraxmaq, yəni bəzi siyasi məhbusları bıraxıblar elə. Amma kütləvi şəkildə bunu belə bıraxanməzdir, aydın məsələdir. Çünki hər bir kəsin ayrı-ayrı müddətləri var, cəza müddətləri var. Yəni, bunların hamısını bir yerə yığmaq təbii ki, bu prosedur ilə mümkün deyil. Yalnız əflə bunu eləyə bilər. Bunlar da aydın məsələdir. Təəssüflər olsun ki, mən çox təəssüf edirəm. Siyasi məhbuslar arasında belə, yəni təşkilatlanmanın olmamasına mən çox təəssüf edirəm. Təşkilatlar çoxdur, amma sözün əsl mənasında təşkilatçılıq yox. Təşkilatlarımız çoxdur, amma təşkilatçılıq zəyətlidir. Bəli, yəni, o vaxtından deyirəm, yəni, siyasi məhbuslar arasında təşkilatlanmanın olması üçün təşkilatçılıq olmalıdır, təbii ki, sizin dediyiniz kimi. Ümid eləyək ki, həm siyasilərimiz, həm siyasətə qarışmayan insanlarımız Azərbaycanın bu problemləri barəsində doğrudan da ciddi fikirləşəcək istər məhbusları, istər azadlıq olan insanları və ölkəmizi tezliklə azadlığa qovuşduracaq və layiqli bir Azərbaycan bizim də nəsibimiz olacaq. Çox təşəkkür edirəm, Rəşad, efirə qoşulduğun üçün, suallarımızı cavabladığın üçün. Sənə yaradıcılığında, sağlamlığında
uğurlar arzulayıram və ümid edirəm ki, növbəti söhbətlərimizdə, növbəti müzakirələrimizdə başqa mövzuları da biz burada canlandırıb səsləndirə biləcəyik. Sağ olun. İnşallah. İnşallah. Sağ olun. Çox sağ olun.